6-cı gündür. Gece 5'te yatmışam. İşlerim vardı, mesajlara cevap verdim, proqramlar hazırladım. Səhər tezdən durmuşam, dərsə başlamışam. Sonra Samiranı güya Nizami metrosuna bıraxacaqdım. Hədiyə xanımın yanına, Hədiyə xanımla binaya gələcəkdilər. Fashion için parça almağa. İlişdim tıxaca. Neynədim, gətirdim indi Samiranı binaya. Binədə indi buraxmışam, dərsə də gecikdim. Allah razı olsun, öğrencilərimin hamısı çox anlayışlıdır. Bilirlər ki, mən suistimal etmərəm də onların mənə olan sevgisini, güvəni. Gətirdim uşağı çünki harda, necə buraxım? İndi evə qaçıram maşınla, dikdilimlə. Nəyi düşünürəm, niyə sizinlə bunu paylaşıram? Samirəyə onu deyirəm, hərdən həyatdan şeyləri ki, bu niyə belə oldu, bu niyə olmadı, istədiyim şeylər olmadı. Məsələn, eğer maşınımız olmasaydı, indi biz orada qalmışdıq, gecikmişdik, stres geçirəcəkdik, nə bilim, taksi tut, taksi tap, yani her şey qarışacaqdı bir-birinə. Mən ona görə hər anıma şükür edirəm. Bu ditdilim məndə var ha. Ditdilimin olması mənim üçün böyük bir hədiyyədir. Allahın böyük bir hədiyyəsidir. Düzdür, gecə gündüz çalışıb almışam. Mən gedirəm indi evə, dərsim var, oradan sonra yenə bir görüşməm var. Belə. Sevirəm sizi. Bay bay. Maç qurmuş. Hər anımıza şükür edək. Hər anımız bir möcüzədir. Qəşəngdir, gözəldir. Seviyorum sizi.